Qadın şəhid olmur. Var olanlarından isə amma azdır. Amma qiyamətdə görəcək ki, şəhidi yetişdirən qadınıdır. Odur ki, şəhid onun kölgəsində məhşərə gələcək. Məsələn, deyəm, elə şəhid mübarizinin adı gəlilir. Digər şəhidlərimizi mən fərq qoymuram. Sadəcə yaxın dövrdə şəhid olub deyə hamını daha yaxşı tanıyır. Onun anasını tanıyan var. Hardasa filmdə görmüşük, danışıb. Amma o qədər məşhurdu yox. Amma indi qiyamət olsun gör bu ananın dəyəri nə qədərdir. Bu övladı yetişdirib nə qədər əziyyət çəkib bu məşhurlaşır, ad qazanır, dünyada da müəyyən qədər əzrin alır. Amma əzrinə almır. Onun işi qalır tamamilə qalır qiyamətə. Sözümü bitirirəm. Bu gün evdar qadın deyəndə evdar qadın haqqında danışa, can həmu yuxarıdan aşağı baxır. Amma qiyamət günü gəlsin, yaxud da qiyamət heç olmasın. Mən qiyamət niyə deyirəm? Çünki izah eləmək çətindir bu sözləri. Biraz bəsirlətin çox olsun, görərsən ki, dünyanı analar idarə eləyir. Bütün dünyanı analar, qadınlar idarə eləyir, amma özləri pərdə arxasında qala-qala. Bir qadın dövlət başçısıdolsa, nazirdə olsa, nazir olsa mühəndisdə olsa, kim olur olsun, onlar olsun, özü bilər. Amma qadın bilsin ki, evdə gördüyü iş daha üstün işdir bunların hamısından. Daha üstün işdir daha məsuliyyətdir. Zamanın hakimi icazə vermir bizə bu sözləri danışmağa. Belə söz danışsasan hay salılar, vay qadın hüquqları belə gəldi, qadınların haqqı tapdalandı, İslam qadını evdə həbs eləyir. Vallah mən həbs eləmirəm. Mən kiməm qadını həbs eləyim? Demirəm də qadın evdə otursun, getsin həkim də olsun, mühəndis də olsun, müəllim də olsun, nə edir, eləsin. Amma qadın bunu başa düşsün ki, evdə gördüyü iş bunların hamısından önəmlidir. İnsan yetişdirən bir sistemdir qadın təşkilatı. Və mən arzu eləyərdim bir gün universitetdə olsun ali təhsil verilsin insanlara, qadınlara evdarlığ dərsi. Bir də qadın evdarlığ eləmək üçün, uşaq tərbiyə etmək üçün alimlərdən bir neçəsi hesablayıb görüb neçədən onlarla elmə sahib olmalıdı. Tibbdən tutmuş, psixologiyadan tutmuş, sosiologiyadan tutmuş, digər əxlaq elmlərinə qədər, başqa elmlərə qədər. Qadın layiqli ana olmaq üçün, layiqli övlad tərbiyə etmək üçün bu qədər elmə ehtiyacıdır. İmam Həsən əs-Səcəraləyhəssəlam buyurur ki, dedim bir daha o hədisi, dedim sözümü bitirəm. Biz xalqa Allahın hüccəti, anamız Fatimə bizə Allahın hüccətidir. Yəni biz bir başa üzdə olan tərəfi. Bizim pərdə arxasında anamız var ki, bütün nurun mənbəyi odur. O gizli qalıp ondan əldə etmişik hər bir şeyi. Görünən tərəf bizik. İmam Hüseyn əleyhissəlam Aşura günü dedi, anam Zəhra'nın verdiyi tərbiyə mənə icazə vermir ki, mən sizin qabağınızda təslim olum anasının adını çəkdi. Ona nəsib oldu ki, 11 imam o görnə əzəmətli şəxsiyyətdir. Bu 11 nur bunun törəməsidir. Bundan dünyaya gəlib. Peyğəmbər ona dedi: "Müjdə olsun sənə ki, 12-ci imam dünyanı islah edəcək şəxs səndəndir. Sənin tərbiyövün təsiridir. Silsilə olaraq gəlib keçir ki, bir qadının bətnindən dünyaya gəlir bu əzəmətli şəxsiyyətlər. Qadının əzəməti, üstünlüyü onun gizli qalmasındadır və bu gün də qadınlar bunu başa düşsünlər. Çox söz var danışmağa. Bunu elə bir ürəksiz bir işarə hesab eləyin mənim danışdığımı ki, özünüz təhlil eləyib çox nəticələr əldə edə bilərsiniz ki, qadının bəşər tarixində mənəvi aləmdə rolu nədən ibarətdir. Bu bəhs o qədər gizdin, dərin bəstdir ki, onun üz üzdən tam şəkildə aşkar eləmək qısa bir söhbət ərzində mümkün deyil. اعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم اذا جاء نصر الله والفاتح ورايت الناس يدخلون في دين الله افواجا فسبح بحمد ربك واستغفره انه كان توابا صدق الله العلي العظيم